Herkese salamlayıram. Bugün biz sizinle kompüter qrafikası haqqında danışacağıq. İçinizə nəzər salaq ki, kompüter qrafikası nədir? Kompüterdən istifadə edilərək təsvirlərin yaradılması və redaktəs üsulları ilə məşğul olan sahə kompüter qrafikası adlanır. Yəni kompüter qrafikasında təsvirləri redaktə edərkən biz müxtəlif proqramlardan da istifadə edirik. Bu proqramlar istifadəsi zamanı yeni şəkillər üzərində yaxud da hazır seçilmiş şəkillər üzərində də müxtəlif dəyişikliklər etmək mümkündür. Kompüter qrafikasında təsvirin formalaşma üsulundan asılı olaraq qrafika, raster, vektor, fraktal, iki ölçülü və üç ölçülü olmaqla növlərə ayrılır. Raster redaktorlar vasitəsilə təsvir yaradılarkən nöqtələr kombinasiyasından istifadə olunur. Yəni raster təsvirin ən minimal elementi nöqtə adlanır. Ancaq bu nöqtə təsvir nöqtəsi olduğuna görə raster qrafikasında biz bunu piksel adlandıracağıq. Yəni hazırda şəkildə gördüyümüz təsvir formasında hər bir çitik nöqtələr pikselə adlanır. Kvadrat şəklində gördüyümüz hissələr biz piksel adlandıracağıq. Və bu piksellərin hər birinin özünə məxsus rəng tonları vardır. Raster qrafikasında piksellərin sayı nə qədər çox olsa, şəklin görüntüsü, yəni keyfiyyəti bir o qədər yaxşı olur. Hal-hazırda gördüyümüz pikselləri biz daha kiçik hissələrə bölə bilsək, şəklin görüntüsü effekti bir o qədər də yaxşı görünəcək. Yəni raster qrafikasında piksellərin sayının çox olması şəklin daha aydın görüntüyə malik olmasına səbəb ola bilir. Telefonlarda da belədir. Megapikseli yüksək olan telefonlar yaxşı görüntülü şəkil çəkir. Megapikseli aşağı səviyyədə olan telefonlarda isə şəkil görüntüsü o qədər də yaxşı alınmır. Yəni raster redaktorlarda piksellər müəyyən rəngə və parlaqlığa malik olduğuna görə təsvirə gözəl görüntü verir. Raster qrafikasında üstün və çatışmayan cəhətlər vardır. İlk öncə nəzər salaq üstünlüklərinə. Üstünlükləri nədən ibarətdir? Raster redaktorlarında hazırlanmış foto və rəsimlər ən yaxşı emal vasitələridir. Yəni nə deməkdir bu? Biz raster redaktorunda hazırladığımız şəkilləri təsvir formalarını asanlıqla digər proqramlarda müxtəlif dəyişikliyə uğrada bilərik. Yəni məsələn bu proqramlar hansılardır? Paint-dir, Photoshop-dur. Bu proqramlar vasitəsilə biz şəkil üzərində istədiyimiz dəyişikliyi edə bilərik. Yəni asanlıqla bunu edə bilərik. Digər üstün cəhəti isə rənglərin ardıcıl paylanmasıdır. Yəni hər bir pikselin özünə məxsus görüntüsü, rəngi və parlaqlığı olduğu üçün raster redaktorunda təsvir ötürülərkən heç bir itki baş vermir, yüksək dəqiqliyi ilə ötürülə bilir görüntünün itmədən. Çatışmayan cəhətləri hansılardır? Çatışmayan cəhətləri ondan ibarətdir ki, raster qrafiki təsvirin ölçüsü çox böyük olur. Böyük olmasına səbəb nədir? Çünki raster təsvirlər piksellərdən təşkil olunur. Piksellər də özləri rənglərə, parlaqlığa malikdir. Ona görə təsvirin ölçüsü böyüyür. Təsvirin ölçüsü böyüdüyü üçün güclü əməli yaddaş tələb edir. Güclü əməli yaddaş tələb etdiyi halda da ötürülmə sürəti zəifləyir. Yəni bütün bunlar raster redaktorunun çatışmayan cəhətləridir. Eləcə də raster qrafikasında biz təsviri böyütmək istəsək, görəcəyik ki, bu zaman keyfiyyətdir. Yəni bu prosesdə adlanır pikselləşmə hadisəsi. Şəkil üzərində baxaq, nəzər salaq. Raster qrafikasında şəkli yaxınlaşdırdıqda, baxın bu hissəni yaxınlaşdırmaq istəyirik, keyfiyyət itmişdir. Keyfiyyət idi. Heç bir dəqiqliyi görə bilmirik. Aydın deyil. Bizə lazım olan hissənin görülməsi aydın deyil və bu hadisə adlanır pikselləşmə hadisəsi. Vektor qrafika. Vektor
grafikasında təsvirin minimal obyekti xətt hesab olunur. Yəni grafikada təsvirlər düz xətlərdən, düz bucaqlılardan, qövslərdən, çevrələrdən və müxtəlif oblastlardan qurulur. Hal-hazırda gördüyümüz şəkildə formalar vektor grafikasına aid olan nümunələrdir. Raster grafikasında olduğu kimi, vektor grafikasında da üstün və mənfi cəhətlər mövcuddur. Hansılardır üstünlükləri? Üstünlüyü ondan ibarətdir ki, vektor grafikasında təsvir az yaddaş sahəsi tutur və buna görə də ötürülmə sürəti yüksəkdir. Yüksək çap keyfiyyətinə malikdir. Daha sonra təsvirlərin keyfiyyəti itirilmədən ölçülərini dəyişmək mümkündür. Yəni, təsviri yaxınlaşdırdıqda heç bir keyfiyyət itkisinin baş verməməsi. Raster qrafikasından fərqli olaraq, vektor qrafikasında təsviri yaxınlaşdırdıqda heç bir keyfiyyət itkisi baş verməmişdir. Yüksək çap keyfiyyəti, az yaddaş tutması, qurulmuş təsvirlərdə maksimal dəqiqliyə çatmaq, bütün bunlar vektor qrafikasının üstün cəhətləridir. Çatışmayan cəhətlər hansılardır bəs? Çatışmayan cəhətləri ondan ibarətdir ki, vektor qrafikasında rəng imkanları olduqca zəifdir. Yəni, rasterda bu yüksək olduğu halda vektorda zəifdir. Digər cəhətdən isə raster vektor təsvirlərə çevrilmə prosesidir. Yəni, bunun çətin olduğu üçün xüsusi proqramlardan istifadə etmək olur. Yəni yaranan bütün bu səbəblərə görə, çətinliklərə görə də vektor qrafikası, təsvirlərin yaradılması, raster isə emalı üçün nəzərdə tutulmuşdur. Yəni yaxşı olar ki, biz hər hansısa bir təsviri yaratmaq istəsək, onu vektorda yaratmalıyıq. Qrafik təsvirlərini vektorda yaradıb, rasterda isə emal edə bilərik. Raster və vektor qrafikasının müqayisəsinə baxaq. Təsvir şəkildə də gördüyümüz kimi raster qrafikasında şəkili yaxınlaşdırdıqda keyfiyyət itmişdir, pikselləşmə hadisəsi baş vermişdir, vektorda isə heç bir itki baş verməmişdir. Digər müqayisəsinə nəzər salsaq ki, raster qrafikasının ötürülmə sürəti zəifdir, vektor ötürülmə sürəti isə güclüdür. Raster qrafika yaddaşda çox yer tutur, vektor qrafika isə az yer tutur. Raster qrafikasında yaxınlaşdırdıqda keyfiyyət itir, vektorda itmir. Yəni, bütün bunlar raster və vektor qrafikasının müqayisəsinə misal ola bilər. Növbəti qrafik redaktorumuz isə fraktal qrafikadır. Fraktal qrafika riyazi hesablamalara əsaslanır. Fraktal qrafikada yaranmış şəkillər tənliklərlə yazılır. Və eləcə informasiyada da yaddaşda tənliklərlə saxlanılır. Hal-hazırda gördüyümüz şəkil fraktal qrafikada hazırlanmışdır və yaddaşda da tənliklərlə saxlanılmışdır. Fraktal qrafikaya aid digər nümunəyə baxsaq, görərik ki, burada da şəkillər fraktal qrafika əsasında qurulmuşdur, tənliklər əsasında həmçinin bu şəklimizdə. Fraktal qrafikaya aid nümunə ola bilər. Növbəti qrafik redaktorumuz iki ölçülü qrafik redaktordur, yəni 2D. Bu qrafik redaktorlar proqramların köməyi ilə obyektin iki ölçülü qrafikasını yaratmağa imkan vermişdir. Hal-hazırda şəkildə gördüyümüz nümunələr iki ölçülü qrafikaya aid nümunələrdir. Həmçinin bu formalar iki ölçülü qrafikaya aid nümunələrdir. Üç ölçülü qrafik modellər. Üç ölçülü qrafika müəyyən proqramların köməyi ilə obyektin üç ölçülü, yəni 3D modelini qurmağa imkan verir. Üç ölçülü qrafik modellər iki ölçülü qrafik modellərə nisbətən daha aydın başa düşülən olur. Yəni, üç ölçülü qrafik modellərdə şəkli daha dəqiqliyinə, istər rəng çalarları, istər forması daha dəqiqliyinə görmək mümkündür.
Çözücülü təsvirləri hazırlayarkən bir neçə mərhələlərdən istifadə olunur. Çünki bu mərhələlərdə hansılardır? İlkin olaraq modelləşdirmədir. Yəni təsvirin modelləşdirilməsi, yaratmaq istədiyimiz təsviri ilkin olaraq modelin qurmalıyıq. Daha sonra tərtibatlaşdırma, işıqlandırma, sonra ən sonda isə nümayiş mərhələsidir. Təsvirdən də gördüyümüz kimi ilkin olaraq modelləşdirilmişdir. Daha sonra bu isə sonda hazır olan nümayiş mərhələsi. Üçölçülü grafik modellərə aid digər nümunə şəkildə gördüyümüz formalar üçölçülü grafik, yəni 3D vektorlarına aid nümunələrdir. Kompüter grafikasının öyrənilməsinin əsas məqsədi nədir? Burada əsas məqsəd istifadə etdiyimiz grafik redaktorlarının imkanlarını öyrənməkdən ibarətdir və bu zaman həmçinin grafik redaktorlarda istifadə etdiyimiz proqramları öyrənməkdən ibarətdir. Onların funksiyalarını, imkanlarını daha dərindən mənimsəməkdən ibarətdir. Diqqətinizə görə sağ olun. Növbəti dərsdə görüşmək ümidi ilə.